Ya Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve mu'in. Allahümme veffekna bi't-tefahhum ve't-tefhim. Fiil bölmesini dedik. Gəldik feili mazini danışdıq, feili muzarini danışdıq, gəldik yetişdik. Üçüncü qisim feili əmrə. Buyurur, deyir ki, əl-qismu salis, üçüncü qisim, yəni feildən üçüncü qisim, əl-əmru, əmrdir, feili əmridir. Və huvə feilun yutləbu bihil feil minəl failil müxatəb. Deyir və o, huvə qaydır əmrə, yəni feili əmrə. Feili əmr, o feilidir ki, yutləbu bihil feil, tələb olunar onun vasitəsilə feil. Feil deyəndə, yəni məqsəd, yəni iş. Tələb olunar onun vasitəsilə iş. Feil burada, yəni o feil mənasında deyil, iş mənasındadır. Yutləbu bihil feil, tələb olunar onun vasitəsilə, yəni feili əmrin vasitəsilə tələb olunar iş kimdən? Minəl failil müxatəb. Bir dənə hazırda olan faildən, hazırda olan şəxsdən tələb olunur iş. Məsələn, izrib. Mən sənə deyirəm, sən hazırda olan müxatəbsən, failin müxatəbsən. Mən sənə əmr eləyirəm ki, izrib, səndən vurmağa tələb eləyirəm. Yəni, vur. Aydındır. Və yaxud da irmi. İrmi, yəni at. Aydındır. İndi bir dənə məsələni izah eləyim. Gözəl aydın olsun. Məsələn, feil-i muzarini keçirik sərfə. Feil-i muzarini demişdik ki, nə cürə əldə eləyirik? Əvvəlinə ətəyinə hərflərini gətirməklə, aydındır. Axırını zəmməli eləməklə, təsniyəsində axırına əlif və nun-u məksurəni artırmaqla, cəmində vav-ı cəm və nun-u cəmi artırmaqla. Yəni, bu cür yəni, feil-i muzarini əldə eləyirik. Aydın? Bəs feil-i əmri nə cür əldə eləyirik? Feili əmri müğayyəbin əvvəlinə bir dənə lam-ı əmr gətirəcək. Feili muzarinin əvvəlinə, feili muzariyə müğayyəbin, yəni qayıbda olan. Feili muzarinin əvvəlinə bir dənə lam-ı əmr gətiririk. Məsələn, bax. Yazaq ki, qəşəyə aydın olun. Məsələn, yəzribu. Yəzribu. Yəzribu feil-i muzariyə müğayib. Sülasiyyə mücərrətdir. Aydındır. Bunu biz feil-i əmri eləmək üçün əvvəlində bir dənə lam-ı əmr gətirəcük. Liyəzrib. Axırında eləyəcük cəzmdir. Aydın. Bu oldu feil-i əmri müğayib. Hə? Amma təsniyəsində yəzribani. Yəzribani. Yəzribani feil-i muzari. Düzdür. Əvvəlinə bir dənə lam-ı əmri gətirəcək və axırında təsniyəli nununu atacaq, olacaq liyəzriba. Hə? Cəmində isə olacaq liyəzribu. Hə? Liyəzribu. Hə? Bu müğayəbdir. Aydındır. 6 dənə müğayəb siğəmiz var. 3-ü müzəkkər üçündür, 3-ü müənnəs üçündür. Aydındır. Bəs fiil əmrin müxatəbi necə tutular? Lamlar düşəcək. Lamlar düşəcək. Lamlar düşəcək və feil-i muzariyə hərfləri də düşəcək. Lamlar düşməkdən əlavə, muzariyə hərfləri də düşəcək. Bu üç dənəni biz yazırıq neyin adına? Feili, əmri, nə? Müğayibi, müzəkkər. Hə? Müzəkkər. Aydın. Litəzrib, litəzriba, liyəzrib nədə olacaq müənnəsin müğayəbi. Aydındır. Bəs bunun müxatəbi necə tutulur? İndi bir dənə bir qeydi də vurum ki, yadundan çıxmasın. Yadunda qalsın ki, feili əmrin hər siğəsi muzarinin müqabilində qalan hər siğəsindən tutulur. Başa düşdün nətər? Məsələn, yəzrib, liyəzrib, yəzrib odan tutulub. Liyəzriba, yəzribanidən tutulur.
Liyazribu yazribu neden tutulur? Yani öznün karşısında müzari sigası hansıdırsa ondan tutulur. Aydın değil. İndi gəlirük feyli emri muhatəbə. Feyli emri muhatəbə. Feyli emri muhatəb ne cür olur? Məsələn, feylin müzarisi nədir? Deyirik ki, təzribu. Təzribu. Muhatəbi. Hə? Bəli. Feyl müzarinin muhatəbi, muhatəb müzəkkəri təzribudur. İndi bəs bunu biz feyli emri muhatəb necə düzətməliyik? Əvvəl, yox. Əvvəlindəki muzariyə hərfi tullayacaq, atacaq. Əvvəlində muzariyə hərfi atacaq. Əgər feyli muzariyə muxatəb ki, əvvəlindən muzariyə hərfini atandan sonraki hərif sukundusa, bax. Bəli, düşünürsün. Təz ribu. Görürsən, muzariyə hərfindən sonraki hərif nədir? Sukundur. Sukundusa, onun əvvəlinə bir dənə həmzəyi vəsil gətirəcük. Hə? Bu həmzəyi vəsil indi məksur olacaq, məzmum olacaq, nə cür olmalıdır? Deyir, ona görə baxacaq üçüncü hərfə, yəni eynul feylə. Baxacaq eynul feylə. Əgər eynul feyl məksur və yaxud da məftuhdursa, kəsrəli və yaxud da fəthəlidirsə, Həmzi vəslə verəcəyi kəsrə. Olacaq həmzi vəsl məksur. Məsələn, olacaq izrib. Aydındır. Yox, əgər eynul feyl, yəni feyli muzarinin eynul feyli, muzariyə hərfinə atandan sonra, əgər eynul feyli məzmumdursa, zəmməlidirsə, demək, şeyə verəcəyi, həmzi vəslə verəcəyi nə? Zəmmə. Zəmmə. Bax, məsələn, təğzu. Bəli. Məsələn, təğzu. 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 Feyl-i müzari müxatəb. Bəli. Feyl-i müzari müxatəb. Bu müzariyə hərfini atandan sonraki hərif sukundur. Demək, həmzəyi vəsil gətirməliyik. Bəli. Qaldı bu belə. Həmzəyi vəsil gətirdi. Oğ. Yox, elə biz bilmirik bu U-dur yoxsa yoxdur. G, baxırıq eynul feylinə. Eynul feyli nədir? Hərəkəsi, Z-nın hərəkəsi nədir? Üçüncü hərfin. 1, 2, 3. Üçüncü hərfin hərəkəsi nədir? Zəmməlidir. Demək, həmzəyi vəsilə nə gətirəcək? Zəmmə. Olacaq U-su. Aydındır. Əgər eynul feyl kəsrəli və yaxud da fəthəli olarsa, həmzəyi vəsilə verəcək kəsrə. Əgər eynul feyl, yəni üçüncü hərif, zəmməli olarsa, o halda həmzəyi vəsl olacaq nə? Məzmun. Uğzu. Aydındır. Bu feyli əmrin müxatəb formasıdır. Aydın. İndi, bunu bura qədər başa düşdük. Elə bir müzari feylimiz var ki, o müzari feylinin Muzariyə hərfini atandan sonra feylimiz hərəkəlidir, sukundur. Bəs onda nə eləyəcək? Məsələn, təidu. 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 Feyli muzariyə müxatəb. Əslisində təuidu idi, vədədəndir. Təuidu. Təuidu idi, vədəyə idudandı. Hə? Əslində təuidu idi. İndi bu vav elal qaydalarına görə düşdü, oldu təidu. Hə? Bu təidu, mən istəyirəm təidunun əmrini düzəldim. Əmri müxatəbini düzəldim. Feyl-i muzari müxatəbdir. İstəyirəm ki, bunun əmri müxatəbini düzəldim. Dedik ki, əmri müxatəbi düzəltmək üçün muzari hərfin əvvəlindən atırıq. Muzari hərfinin əvvəlinə atanda nə qaldı? İdu. İdu. Hə? Bəli. İdu. Bəs biz demişdik ki, muzari hərfini əvvəlindən atandan sonra, əgər ondan sonraki hərəf sakindirsə, həmzəyi vəsl gətiririk. Düz deyil? Sakin deyilsə nə olacaq? Həmzəyi vəslə ehtiyac yoxdur. Axırını eləyəcəyik elə. Məskun olacaq feyli əmri müxatib. İd.
Gördün ne rahattı. Teidu. Eid. Aydındı. Veyahut da mesela hasip. Hasip. Hasibu. Hasip. Hasip. Hasip fiili emridir. Fiili emridir. Fiili emri muhatabi müzekker. Bəs bunun əvvəlində əvvəlindəki muzariyə hərfi hanı? Deyəcək ki, bunun əvvəlindəki muzariyə həmzəyi vəsli hanı? Deyəcək ki, bunun əvvəlində həmzəyi vəsli ona görə yoxdur ki, hasib tutulub tuhasibudan. Hasibin əsli tuhasibudur. Tuhasibu. Müfailə babından. Müfailə babından. Bunu atandan, tanı atandan sonra qalır hasibu. Hə? Hanın hərəkəsi var. Bəli, ona görə həmzəyi vəsli deyir. Axırım da eləyirik, məskun cəzmli eləyirik, oldu hasib. Aydındır. Bəzi feili muzariyə var ki, muzariyə hərfini onun əvvəlindən atandan sonra, ondan sonraki hərif hərəkəlidir. Əgər hərəkəlidirsə, feili əmr düzəltmək üçün həmzəyi vəsli ehtiyacımız yoxdur. Yox, əgər o feili müzari ki, feili müzari müxatəbi ki, ondan biz feili əmri müxatəb düzətmək istəyiriksə, feili müzari hərfini əvvəlindən atandan sonra, əgər sakindirsə hərf, yəni faül feili, yəni feilin faül feili, əgər sakindirsə, onda bir dənə həmzəyi vəsl gətiririk. Həmzəyi vəslin hərəkəsi nə cür olacaq? Deyir, həmzi vəslin hərəkəsi, əgər üçüncü hərif məksur və yaxud da məftudursa, kəsrəli olacaq. Əgər yox, üçüncü hərif məzmumdursa, zəmməlidirsə, onda həmzi vəsildə nə olacaq? Zəmməli olacaq. Bir dənə bura diqqət elə, bir məsələ deyəcəm sənə. Bu da əmr babından sonuncu məsələmiz olacaq, inşallah. Deyirik ki, məsələm, izrib, hə? İzrib, izrib. Hə? Feil əmri müxatəb, düzdür. Və yaxud da uğzu. Uğzu. Hə? Deyir, bu həmzi vəslin hərəkəli olması nə zamana qədər rol oynayar? Deyir, o zamana qədər rol oynayar ki, bunlar özləri, bu kəlmə özü ayrılıqda yazılsın. Yəni, hər özündən qabaqca hər hansısa bir kəlməyə birləşməsin. Əgər hər hansısa bir kəlməyə birləşərsə, o halda həmzi vəslin hərəkəsinin heç bir rolu yoxdur. Məsələn, elə bil ki, bunun əvvəlinə bir dənə fa gətir. Fə, bunu nə cür oxuyarsan? Fə uğzu oxuyarsan, yoxsa fəğzu oxuyarsan? Fəğzu. Zəmmən rolu oldu orada, heç bir rolu olmadı. Yəni, bu A nə qədər ki, özündən qabaq ki, heç bir kəlməyə birləşməyib, bu zəmmənin və yaxud da kəsrənin bir rolu var. Elə ki, özündən qabaq ki, bir kəlməyə birləşdi, bunların heç bir rolu yoxdur. Sadəcə burada həmzi vəsl, elə vəsl rolunu oynayacaq. Aydındır. Tamam. İndi oxuyaq, bax. Əl-qismus salins. Üçüncü qism feylidən feyli əmri deyir. Əl-əmru Üçüncü qisim əmridir və huvə feylun və o feylidir, yəni feyli əmr bir dənə feylidir ki, yutləbu bihil feyl minəl failil müxatəb. Tələb olunar həmin o feyli əmrin vasitəsilə iş minəl failil müxatəb. Hazırda olan faildən iş tələb olunar. Məsələn, kə izrib, izrib kimi və uğzu, uğzu kimi. Və 20 və 20 kimi. Aydındır, bir dənə sulası mücərrədə misal verib. İzrib, səhiyyə, salimə misal verib. Bir dənə uğzu, elə bil ki, mötəllil vava misal verib. Və 20 bir dənə mötəllil yaya misal verib. Elə bil ki, rəma yərmidən idi də o əslisi. Bi-ən tuh zəfə oxuya da bilərsən, təhzifə də oxuya bilərsən. Bi-ən tuhzəfə minəl muzari, yəni necə düzəlir, feyli əmr necə düzəlir, onu başa salır. Feyli əmri müxatəb. Bi-ən tuhzəfə minəl muzari, hərful muzariəti, deyir, bir cürə ki,
Hasf onlar muzariden, yani fiil muzariden, minel muzari, yani fiil muzariden. Hasf onlar harful muzari'e, muzari'e harfi, yani eteyne harfleri. Summe tenzuru, sonra bakarsan. Elə bil ki, fiil muzarinin evvelinden muzari'e harfini hasf eləyəndən sonra bakarsan. Tenzuru, yani bakarsan. فَاِنْ كَانَ مَا بَعَدُ هَرْفِ الْمُزَارِعَ سَاكِنًا Eğer muzariye harfinden sonraki harf sakin olarsa, sakin olarsa, zitte hemzetel vesil, bir tane hemzi vesil artırarsan. Aydındır. Zitte ne diyorsun? Zitte yani artırarsan. Zade yazidu, artırarsan. Zitte yani artırarsın. Aydındır. Zid te hemzetel vesl, bir tane hemzi vesl artırarsan mezmumeten zemmeli, yani zemmeli bir tane, bak zemmeli bir tane hemzi vesl artırarsan. Ne zaman olar bu zemmeli hemzi vesl? İn zemme salisuhu. Eğer zemmeli olarsa üçüncü harfi. Zu. Uzu. Aydındır. Deyir ki, bax, bunu dedi. Bir de ibarəti oxuyub tərcümə edirəm. Diqqətlə bax. Bi ən tuhzəfu. Bi ən tuhzəfə. Və yaxud da təhzifu. Təhzifə. Hər ikisini oxuya bilərsən. Məçul da oxuya bilərsən, məlum da oxuya bilərsən. Bi ən tuhzəfə. Minəl muzari. Feylə əmri müxatəbin düzəlməyinin qaydasını öyrədir sənə. Deyir ki, muzari feylindən həsf etməklə. Hasf etməklə nəyi? Hərful muzariəti, muzariə hərfini. Yəni əvvəlində olan muzariə hərfini feil muzari müxatəbdən hasf etməklə summa tənzuru, sonra baxarsan. Həmin o feil muzariyə sonra baxarsan. Feil muzarinin əvvəlindən muzariə hərfini atdın, sonra həmin o feil muzari müxatəbə baxarsan. فَاِنْ كَانَ مَا بَعْدُ هَرْفِ الْمُزَارِعَ سَاكِنًا Eğer مَا بَعْدِ مُزَارِعَ harfinin özünden sonraki harif sakin olarsa زِتَّ هَمْزَتَ الْوَسِلِ Bir tane hemzi vesil artırarsan. Öz de ne cürə? Bir halda ki məzmumətən zəmməlidir. İndi nə zaman bu zəmməli həmzi vəsli artırarsan? İn zəmmə salisuhu. Əgər üçüncü hərfi zəmməli olarsan. Aydındır. Və məksurətən və deyir həmzi vəsli məksurə artırarsan. Hə? Həmzi vəsli məksurə artırarsan. Yəni kəsrələnmiş həmzi vəsli artırarsan. İn fətəhə salisuhu. Əgər fəthəli olarsa üçüncü hərfi iləm. İ'ləm. Üçüncü hərf lam. Hə? Fəthəlidir də. İ'ləm. Onda kəsrəli həmzə vəsl artırırsan. Av inkəsərə salisuhu. Ya və yaxud da kəsrəli olan üçüncü hərfi. Kə izrib. İzrib kimi. Üçüncü hərfi. Aydındır. Və istəxric. Və istəxric kimi. İzrib və istəxric kimi. Və in kana mutəhərrikən. İndi bax, bu vav ətf ki var ha burada. Vav ətfi hara birləşdirəcəksən? Vav ətfi birləşdirəcəksən. Fə in kana ma bədu hərfil muzariə sakinən. Hə? Ora birləşdirəcəksən. Və in kana mutəhərrikən. Və in kana mutəhərrikən. Yəni hərfin muzariəni atandan sonra hərfin muzariədən sonraki hərif sakin olmasın, hərəkəli olsun. Onda nə olacaq? Biz dedik ki, sakin olsa həmzə vəsl gətirəcəyik. Baxacaq üçüncü hərfə. Üçüncü hərif zəmməlidirsə, həmzə vəsli zəmməli eləyəcəyik. Üçüncü hərif fəthəli və yaxud da kəsrəlidirsə, eləyəcəyik kəsrəli. İndi deyirəm ki, ay filanım, mən muzariyə, feil muzariyə müxatəb gətirirəm ki, onun əvvəlindən muzariyə hərfini atandan sonra ondan sonrakı hərif hərəkəlidir, heç sakindir. Bəs onda nə ayrı, həmzə vəsilə ehtiyac var yoxsa yoxdur? Deyir və in kana mutəhərrikən əgər muzariyə hərfini həzf eləyəndən sonraki hərif mütəhərrik olarsa elə bir belə deyir. Fəla hacətə iləl həmzə. Həmzə vəsilə ehtiyac yoxdur.
Aydın lan? Nəhvu id. İd kimi. İdin əsli nədən idi? Təidudan. Hə? Muzariyə hərfini atdıq, baxdıq ki, fail, feil nədir? Hərəkəlidir. Yəni sakindir. Hərəkəlidir, sakindir. Ona görə də həmzəyə vəslə ehtiyacımız olmadı. Elə öz hərəkəsi ilə qaldı, sadəcə axırın elədiyinə məcuzum. Cəzmli. Oldu id. İd feili, əmri, müxatəbi, müzəkkər, özdə müfrət. Hə? Təsniyəsi nə cür olacaq? İda. Cəmi nə cür olacaq? İdu. Hə? Aydındır, başa düşdün? Yox, təsniyəsi nə cəmindir? Hə, elə bil ki, təsniyəsi ilə cəmi başa düşmədi. Bax, elə bil ki, təidu. Nə cür neydi ki, bura? Bax, təidu. Təidani. Təidani. Təidune. Təidune. Hə? Belə idi də muzarisi. Hə? İndi oldu id. Hə? İda ni idi? Əmr olduğuna görə nun düşdü də. Bəli. İda. İdu nə idi? İdu. Oldu ya idu. İdu. Hə? Bəli. Başa düşdün. Bəli, əlbəttə. Tamam. Yəni bu hər bir söz müqabilindən götürülür. Oldu idu. Yəni ki vədə verin. İda, siz iki yüz vədə verin. Siz iki kişi. İd, sən vədə ver. Aydındır. Bəli, bəli. Belə. Hə. Deyir ki, və in kana mutəhərrikən fələ hacətə iləl həmzə. Əgər. Müənnəsdə də bu cürə gedəcək. İdi. İda. Bəli. Bəli. Müənnəsdə sadəcə elə bir ki, təidinə, təidani, təidinə. Hə? Belə idi müzarisi. İndi olacaq idi bir dənə yay müənnəs artırılacaq bura. İdi, ida, idni. Hə, başa düşdüm belə bir şey. Deyir ki, və in kana mutəhərrikən fəla hacətə iləl həmzə. Deyir, əgər mütəhərrik olarsa, muzariyə hərfindən sonraki hərf mütəhərrik olarsa, fəla hacətə iləl həmzə. Həmzəyə vəslə ehtiyac yoxdur. Nəhvu id və hasib. Hasib və id kimi. Hasib tuhasibudan tutulub, id də təiddən tutulub. Yəni, muzariyə hərfin atandan sonra... Ondan sonraki hərf hərəkəli olduğuna görə həmzəyə vəslə ehtiyacı olmayıb. Aydın? Bəli, bəli. Və babul ifal minəl qismi sani. İkinci babı ifal, ifal babının muzarisindən düzələn əmri müxatəb minəl qismi sani ikinci qismindəndir. Yəni həmzəyə vəslə ehtiyacı yoxdur. İndi bax. Kərəmi burada ağlamaq tutdu. İndi bunu gəl izah eləyək. Babi ifalın mazisi nədir? İfalın mazisi əfələ vəznindədir. Düzdür? Əfələ, yufilu ifal. Aydın? Yazaq bura. Əfələ. Əfələ. Yufilu. Yufilu. İfal. İf. Al. Aydın. Hə. İfal babının mazisi, muzarisi, məsdəri. Aydındır. Hə. İndi bu ifal babına salırıq biz kəruməni. Əkrəmə. Yükrəmə. Əkrəmə. Əkrəmə. Yükrimu. Yükrimu. İkram. Hə? Hə. İkram. İkram. İndi əkrəmə yükrimu. Hə? Yükrimu feyli muzari ifal babıdır. Feyli muzari müğayəbi müzəkkər. Hə? İfal babının muzarisinin nəyidir? Müzəkkəridir. Hə? Özdə qayibdir. Bunun müxatəbi nə cür olacaq? Olacaq tükrimdir. Hə? Tük. Tük. Rimu. Hə? Biz də demişdik ki,
Fiili emri muhatabi, fiili muzariyi muhatabdan düzeldirik. Ne cüre düzeldirik? Muzariye harfini evvelinden atmağını. Hə? At evvelinden. Ne kalır? Okurumu. Anı okurumu kalır. Tını attın evvelinden. Ne kalır? Krimu. Kirtimi olmadı. Krimu. Hə? Yani ki, sakin kalır. Hə? K, R, R, Mu. Hə? Axırında cəzm eləcək o krim. Krim. Hə? Bəs bu deyir ki, if al babı deyir bu ikinci hissəyə aiddir. Yəni həmzə vəsilə ehtiyacı yoxdur. Bəs biz bunu həmzə vəsilsiz nə cür deyəcəyik? Yəni üçüncü hərfə baxın. Yox, həmzə vəsil deyir lazımdır axı. If al babında həmzə vəsil gətirməzlər. If al babında həmzə vəsil gətirməzlər. If al babı ikinci qismə aiddir. Yəni o ikinci qism ki muzariyə hərfini atandan sonra əgər ondan sonrakı hərf hərəkəli olarsa, hə? Amma hərəkəli deyil, məczumdur. Bəs bu niyə dedi if al babı ikinci qismə aiddir? Hərəkəlilərə aiddir. Bilmədin, düzdür? İndi mən izah verim. Bu fiilin muzarisi. Hə? Muzari nədən tutulub? Mazidən. Mazidən. Hə? Bəli. Mazisi nədir? Əkrəmə. Hə? Əkrəmə nə cür biz muzari eləyirik? Mən əkrəməni muzari eləyim, bax. Əkrəmə. Bu fiil mazisi. Bəli. İfal babının fiil mazisi. Bunun əvvəlinə bir dənə ətəyinə hərfi gətirirəm. Olur. Yu-ək-ri-mu. Eynul fiilini eləyirəm kəsrəli. Olur. Yu-ək-ri-mu. Həmzə var da burada. Hı. Düz deyil. Sadəcə ərəb burada bu həmzəni uyğun olsun deyənə salır. Olur yukrimu. Da yuəkrimu demir. Aydındır. Elə ki, feyli muzari muxatəbin əvvəlindən butağını götürəndə o həmzə ki var idi ya bunun əvvəlində. Təzədən qayıdır öz yerinə. Demək, ifal babında feyli muzarinin muzariyə hərfini atanda o həmzə görünməlidir. Ona görə deyir bunun həmzəyə vəsləyə ehtiyacı yoxdur. Deyəndə ki biz ifal babının feili muzarisinin əvvəlindən muzariyə hərfini atırıq nə qalır? Krimu qalır? Düzdür? Yox. Əkrimu qalır. Əkrimu qalır. Axırında eləyəcəksən cəzm olacaq əkrim. Əkrim əmirdir. Aydındır? Ona görə dedi ki bu ikinci qismə aiddir. Çünki İfal babının muzarisi, muzari hərfini atandan sonra o həmzə öz yerinə qayıdır. Mazidə olan həmzə əsli hərflərindən hesab olunur. Əvvəlki yerinə qayıdır. Aydındır? Yəni, ifal babı üçün bu zahid hərif deyil. Aydındır? Tamam. Yəni, bildirməzdən də bu ifal babıdır. Bu yoxsa haradan bilinəcək ifal babının əmridir? Ə qayıtmasa, bu həmzə... If al babının həmzəsi ora qayıtmasa, sən bunu bilməzsən bu if al babının. Qaydası bu cürətdir. Bəli, qaydası bu cürətdir. If al babının qaydası budur. Ona görə misal gətirib də deyir ki, və babul if al minəl qismi sani. If al babı ikinci qismləndir. Yəni, ikinci qismləndir, yəni hərəkəlilər. Yəni, fiil muzari hərfini atandan sonra, özündən sonraki hərif hərəkəlidir. Sən deyirsən ki, nəsə, bu cəzmdir. Deyirsən, muzari hərfindən sonraki hərif çıxdır ki, bir dənə həmzə var. Mazinin həmzəsi. Sadəcə o uyğun olsun deyəni düşüb. O muzari hərfin atanda o öz yerinə qayıdır. Aydındır? Əkrim. Aydındır? Əkrim. Əkrimə, əkrim. Əkrimi, əkrimə, əkrim. Aydındır? Və huvə məbniyyun ələ əlamətil cəzm və feyli əmr məbnidir cəzm əlaməti ilə. Yəni feyli əmrin axırı ilə ancaq cəzmli olar, məbnidir. Yəni, bina olunub onun axırı cəzm əlaməti ilə. Kəma fi muzari ihi. Necə ki, muzarisində, öz muzarisində. Nəhvu izrib və uğzu və irmi və isə və izriba və izribu və dəhric. Aydındır, bunlar hamısı əmirdir. Bir dənə salimə misal vurub. Bir dənə mötəllül lama misal vurub. Bir dənə mötəllül axırı
is'a, yəni axırı mötəlli lam. Və izriba və izribu. Bir də təsniyəyə, bir də cəmə misal vurub. Ki, yəni nunlar düşüb. Dəhriz bir dən də rubayiyə misal vurub. Yəni rubayi mücərrədə, sulasidən əlavə bir dən rubayi mücərrədə də misal vurub. Aydındır, bura gedər. Bu feyli əmr. Feyli əmri bura gedər, başa düşdün. Qəşək? Yəni bir qaranlığın qalmadı ki. Fəslun. Feylun ma ləm yusəmmə failuhu. Və feyldən bir fəsil ki, o feyl idi ki, onun faili zikr olunmaz. Hansı feylin faili zikr olunmaz? Naib faili yox, məçhul feyl. Məçhul feylin, bəli, məçhul feylin faili zikr olunmaz. Naib faili gəlib oturar onun məxhulun yerində. Feylun ma ləm yusəmmə failuhu. Deyir ki, o feyli ki, onun faili adlanmaz. Huvə feylun. O feyldir ki, huzifə failuhu və uqiməl məf'ulun bih və uqiməl məf'ulə bih məqaməhu. Məf'ulu bih məqaməhu. Deyir, həzf olunar onun faili. İndi maləm yusəmmə failuhunu açıqlayır. Deyir, o feyli ki, onun faili zikr olunmaz. O feylidir ki, həzf olunar onun faili və məf'ulun bih qaim məqam olar həmin onun failinin yerində. Aydındır? Yəni, məchul feil, məchul feildən söhbət gedir. Məchul feil heç bir zaman özünə fail olmaz, faili zikr olunmaz. Əvamildə keçmişdir, failin zikr olunmama səbəbləri nədir? Ya qorxu üzündən, ya bilməmək üzündən, ya məsələn, özün gizlətmək üzündən, yadındadır, keçmişdir. Məsələn, qutiləl Hüseynu. Ha, Hüseyn qətlə yetirildi. Qutiləl Hüseynu. Burada Hüseyn məf'uldur. Amma məzmum gəlib. Niyə görə məzmum gəlib? Deyir ki, naibi faildir. Failin yerində oturduğuna görə. Amma əslində olmalıdır Hüseynə. Naibi fail olduğuna görə olub Hüseynu. Failin yerində. Hüseyn öldürüldü. Kim tərəfindən öldürüldü? Bizə məlum deyil. Ya məlumdur, özümüz istəmirik. Yəni, failin adını çəkək. Ya, məsələn, bizə məlum deyil. Ya, məsələn, qorxu üzündən demirsən. Ya, hörmət üzündən demirsən. Failin adını çəkmirsən. Ya da, yəni, ümumiyyətlə istəmirsən, yəni, hörmətsizlik üzündən istəmirsən o şəxsin adını dilə gətirəsən. Ona görə də deyirsən ki, Qutiləl Hüseynu. Yəzidin adını diləyə gətirmək istəmirsən. Zəhlün gedir Yəziddən. Qutiləl Hüseynu. Faili gizlədirsən, həsv edirsən faili, məf'ulun bihi gətirib qaim məqam edirsən onun yerində, failin yerində. Yəni, naibi fail qərar verirsən. Aydındır. Ona görə olur Hüseynu. Aydındır. Feilun ma ləm yusəmmə failuhu. O feilidir ki, onun faili adlanmaz. Yəni, çəkilməz. Huvə feylun, o feyl. O feylidir ki, huzifə failuhu, onun faili həsf olunar və uqiməl məf'ulu bih məqaməhu və qaim məqam olan məf'ulun bih onun yerində. Aydındır? İndi bu hansı feylə xüsuslanıb? Yəni, bu məchul olmaq, onun failinin kəlamdan həsf olunması hansı feylə məxsus olub və yəxtəsu bil mütəəddi? Yalnız bu mütəəddi feyldə olar. Feylimiz neçə cürədir? Ya mütəəddidir? Lazımdır. Ya da lazımdır. Niyə görə dedi ki, bu ancaq mütəəddiyə xüsuslanıb? Bax, diqqət elə. Dedi ki, məf'ulun bih gəlib qaim məqam olar failinin yerində. Hə? Budur məchul feyl, düzdür? Bəs niyə görə mütəəddiyə? Mütəəddi feylinə xüsuslanıb bu halət. Lazım feylinə xüsuslanmıyor. Mütəəddi özündən sonra şey götürürək. Məf'ul götürür. Lazım götürmür. Lazım götürmür. Əhsən. Əhsən. Bax, lazım feylinin məf'ulu olmur. Lazım feylin məf'ulu olmadığına görə məchul olmaq və naib fail götürmək lazım feylinə aiddir. Amma mütəəddi feyli məf'ul götürür deyənə məchul olar. Yəni, onun faili kəlamdan düşər. Və məf'ulun bih
gəlib oturar onun failin yerində. Aydın deyil. Yəni məf'ulun beh deməkdən məqsəd bu bir işarədir. Ya təkcə məf'ulun behə aid dör naib failin yerində oturmaq. Yəni məf'ulun başqa məf'ullar da otura bilər. Və əlamətuhu fil mazi. Yəni fiil məchulun əlaməti mazi fiilində. Yəni mazidə biz nə cür düzəldərik məchul fiilini? Yəni mazinin məchulu bir var məlum, bir də var məchul. Məsələn Daraba. Daraba. Fiil mazi. Sulasiyyə mücərrəd. Hə? Özdə məlum. Bunda indi məçhulu biz nə cür düzəldəcük? Əvvəlin eləyəcük zəmmə. Eynul fiili əgər kəsrəli dörsə eləyəcük məksur. Aydındır. Olacaq doribə. Fiil mazidə bu cür olacaq. Duribə. Aydındır. Duribə, duribə, duribu. Duribə, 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 duribə. Ta axı. Aydın. Demək, zuribə gördünsə, demək bu feili məchuldur. Bunun faili, yəni müstətirdir. Aydındır. Bəli. Faili düşüb, müstətirdir. Faili düşüb. Bu artıq özünə naibi fail götürəcək. Aydındır. Bunun zəmiri naibi faillik zəmiridir. Aydındır. Bəli. Deyir ki, və əlamətuhu fil mazi, deyir, mazi feilində onun əlaməti, əlamətuhunun husu qayıdır, ma ləm yusəmmə failuhuya, yəni məchula. Aydın. Yəni, məchul feilin əlaməti fil mazi, mazidə, yəni mazi feilində, ən yəkunə ləfzul əvvəl məzmumən, birinci ləfz zəmməli olsun, fəqət. Aydın. Birinci ləfz zəmməli olsun fəqət və ma qəbli axiruhu məksurən axırının ma qəbli isə kəsrəli olsun axırının ma qəbli kəsrəli olsun aydındır və zalikə fil əbvabilləti ləysə fi əvailiha həmzətu vəslin və la ta'u zaidətin deyir bu halət yəni məchul feilin əvvəlinin zəmməli olması Mənə diqqətlə qulaq as. Mənə qulaq as. Deyir ki, bu halət, zalikə, yəni bu halət, yəni hansı halət? Ləfzin əvvəlinin zəmməli olması və axırının maqəblinin kəsrəli olması o feillərə aiddir ki, onun əvvəli zəmməli olmasın və yaxud da axırında, əvvəlində tay məzmumi zaidə olmasın. O feillərə aiddir. İndi bizim elə bir feillərimiz var ki, bizim elə bir feillərimiz var ki, o feillərin özünün əvvəli nədir? Elə zəmməlidir. Aydındır. Elə əvvəli zəmməlidir. Onun neyinə zəmmə verəcəksən? Heç bir şey. Təhsil il, hasil batildir. Aydındır. Dafa var da bu zəmmə. Bunun özünə əlavə zəmmə verməyəcəksən. Ona görə deyir ki, Zəmməni əvvəlinci hərfə vermək və maqəblini, axirinin maqəblini kəsrəli etmək o feili maziyə aiddir ki, onun nə əvvəlində, nə əvvəlində əvvəlinci hərfi zəmməli deyil, nə də tay zaidi, zaidə yoxdur. Aydındır. Və zalikə vədir bu halət fil əbvabilləti feilin o bablarına aiddir ki, ləysə fi əvailiha həmzətu vəslin, əvvəlində həmzəyi vəsl yoxdur. Və la ta'u zaidətin, nə də tay zaidə yoxdur. Aydındır. Məsələn, misal gətirəcəkdim, yadımdan çıxdı. Məsələn, bax indi bura, məsələn, nəhvu zuribə və duhricə. Zuribə ilə duhricəyə bax, zuribə bir də sulasi mücərrədən misal vurub, bir də rubayi mücərrədən misal vurub. Dəhrəcə idi, əslində dəhrəcə idi. Hə? Ləfz əvvəli elədi məzmum, axrının maqəblini də elədi məksur. Oldu məçhul. Yəni, məlum feyli çöndərdi məçhula. Aydındır. Və in yəkunə əvvəluhu məzmumən
Əgər əvvəlinci hərfi zəmməli olsa və maqəbli axiruhu məksurən və axırının maqəbli kəsrəli olsa və zalikə fima əvvəluhu ta'u zaidə və bu o şeydədir ki, onun əvvəlində ta'i zaidə var. Aydındır? Bəs. Məsələn, tufuddilə. Tufuddilə. Aydındır? Elə bir ki, təfəddalə idi. Təfəddalə. Bunu məcul eləmək üçün. Əvvəlində ta'i zaidə var axı. Olacaq tufuddilə. Aydındır? Bu cür eləyəcəksən. Və tuquriyə. Tuquriyə. Tuqudiyədir bu əslisində. Tuqudiyə. Sən də tuqudiyə yazıb, yoxsa tuquriyə? Hə? Tuqudiyə. Diyə d-lə yazıb, bə, burada r-lə yazıb. Bu düzdür. Əslində tuqudiyə olmalıdır. Ya da tufudiyə olmalıdır. Tufudiyə. Belə. Aydındır? Yəni, bu məçhul necə düzəldim? Tufudiyə. Elə bil ki, əslisində fəthəlidir. Yəni ki, bunlar hamısı şeyə aiddir. Bablara aid olan bir şeydir. Aydındır? Əv yəkunə əvvəlu hərfin mütəhərrəki minhu məzmumən. Ya da ki, əvvəlinci hərfi mütəhərrik olsun, özü də zəmməli olsun. Və maqəbli axiruhu məksurən. Və onun axırının maqəbli kəsirəli olsun. Hansı feyllərə aiddir bu? O feyllərə aiddir ki, fima əvvəluhu həmzətu vəslin. O feyllərə aiddir ki, onun əvvəlində həmzi vəsli var. Aydındır? Bax, diqqətlə qulaq as. Birinci düdük kitaba baxma. Mənə bax. Birinci düdük ki, feil məçulu düzətmək üçün neyəcük? Düdük ki, ləfz əvvəli zəmməli eləyəcük, axrının maqəblini kəsirəli eləyəcük. Hə? Bəli. Axrının maqəblini kəsirəli eləyəcük. Bu, hansı feillərə aiddir? O feillərə aiddir ki, onun əvvəlində həmzi vəsl və ta'i zaidə olmasın. Yəni, sulasi mücərrəd və rubai mücərrəd kimi olsun. Aydın. İkincisi, dedik ki, feil məchulu dir əvvəlini zəmməli və maqəblini kəsirəli eləyərik. O yerdə ki, onun əvvəlində ta'i zaidə ola. Hə? Ta'i zaidə ola bu. İkinci bu. Üçüncü budur ki, əgər dir feil məchulu nə cür düzəldərik? Dir ya da ola bilər ki, dir əvvəlin mütəhərrik ola. Zəmmə ilə və axrının maqəbli kəsrəli ola o şeylərdə ki, o feillərdə ki, onun əvvəlində həmzəyi vəsil var. Məsələn, ustuq, ricəl. Məsələn, istəxrəcə idi, istəxrəcə, istifal babında. Məsələn, belə deyil də. İstəxrəcə. Hə? İstəxrəcə. Yəstəxricu istixrac. İstixrac. İstifal babıdır da. Mazisi, istifal babının mazisi, muzarisi buna məsdər. Aydın. İndi biz istəyirik ki, bunu feili məçhul düzəldir. Neyəcəyik? Bunun əvvəlinə zəmmə verəcük, həmzəyi vəsl eləyəcük zəmməli və axrının maqəbli, əgər kəsrəli deyilsə, kəsrə verəcük. Kəsrəli deyil ki, eləyəcük kəsrə. Olacaq ustuq ricəl. Aydındır, bu cür olacaq. Ustuq ricəl. İstəxrəcə idi, olacaq ustuq ricəl. Aydındır. Bu. Ta'i zaidə də zəmməli olacaq, həmzəyi vəsl də zəmməli. Olacaq ustuq ricə, aydındır. Bu cürə məchul olacaq. Deyir ki, əv yəkunə əvvəlu hərfin mütəhərrikin minhu məzmumən. Deyir, ya da ki, onlar birinci hərfi hərəkəli özdə zəmmə ilə və maqəblə axiruhu məksurən və axrındakı hərfin maqəbli kəsrəli olar. Fima o feildə ki, əvvəluhu həmzətu vəslin. Əvvəlində həmzəyi vəsil vardı. Aydındır? Nəhu ustuxricə və uqtudirə. Aydındır? Ustuxricə və uqtudirə. Aydındır? Vəl həmzətə tətbəul məzmum
İn lem tudrac. Tedric. Tudrac. Bəli. İn lem tudrac. Deyir həmzi vəsil. Zəmmədən tabiçiliyi eləyər. O zamana qədər ki in lem tudrac. Əgər yəni tənha yazılarsa. Yəni bu həmzi vəsil zəmməli olar. Əgər tənha yazılarsa. Özündən qabaqçı kəlməyə birləşərsə zəmmə gedəcək. Bəli. Aydındır. Olacaq fəstux ricə. Aydındır. Hə, və fil muzari in yakunə bəsti. Bəsti. Bura gedər bəsti. Və salamu aleykum və rəhmətullah. Biraz çətin oldu ona görə. Sağ olun.